Salam əziz dostlar və dəyərli izləcilər. Əslində bu gün video çəkmək fikrim yox idi, sadəcə bu mövzu haqqında e, birdən ağlıma gəldi və istədim ki e, dil öyrənməyə başlayan tələbələr sırf bunu ələsində ki, gələcəkdə bu problemləri yaşamasınlar. Ümumiyyətlə bəzən sual verirlər ki, bizim danışığımız niyə inkişaf elmir? Əslində bu sualın cavabı çox qısa və bəsiz bir cavabı var. Niyə inkişaf elmir? Çünki siz e, dili öyrənən zamanda və danışmaq istəyəndə bizdən danışmağa atılırsınız və əlbəttə ki, bu çox çətin prosesdir. Məsələn, adımən e, dili başlayanda həmişə tələbələrə deyirəm ki, şəkilləri təsvir eləyin və bu dili e, necə deyim, dil bazası çox zəif tələbələrdə mən çalışıram ki, cümlə strukturası əgər e, bilirsə, tərcüməsi varsa müəyyən qədər deyirəm ki, məsələn, şəkilləri təsvir elə, yaz və daha sonra yazılılı müəyyən qədər öyrən və danış. Demirəm əzbər öyrən. Əzbərlərik yaxşı bir şey deyil. Və burdan nə qənaətə gəlir? Dili başlamağı başlayanda ümumiyyətlə dili müəyyən qədər gətirəndə dilin açmağa başlayanda sıfır danışıq səssini çalışın ki e, bu dediyim metodu sınayın. Edəcəyiniz hər şeydir. Ümiyyətlə danışacağınız mövzulu, qulaq asın danışacağınız mövzusu olsa fərqləndir. Hamsını ilk öncə qısa təalmatda yazın, sonra başlayın danışmağa. Çünki biz birdən dilə açılıq və beynimiz həmin dilə fokuslanıb, yəni psixoloq olaraq necə deyirlər, bir nöqtə beyində travma yaradırsınız. Yəni demirəm ki, siz bunu 3 ay, 4 ay dalbadada edin. 6 gün, 7 gün, 10 gün, 15 gün maksimum dildəki sözləri, cümlələri ard-arda düzün və daha sonra dediyim metodkanı tətbiq edin. Həqiqətən də çox gözəl bir effekt yaradacaq, çünki tələbələr dilə başlayanda bunu böyük bir səf kimi qədirirlər. Yəni özlərində belə bir səf yaradırlar ki, anca yazılı danışmaq. Amma belə bir şey deyim. Mən ilkin fazıda yazılı danışmağa məsləhət edirəm, amma siz artıq aktiv leveli qotardınız, B1-ə getdiniz. Artıq orada bunu eləməyin. Çünki artıq sizin diliniz açılır və siz yavaş-yavaş təkrarı təkrar, təkrar danışa-danışa daha da yaxşını köçə biləcəksiniz. Yəni nə deməkdir ki, bu infisallar azsə deyim ki, bu gün də video paylaşmış olduq. Ümid edirəm ki, burada dediyim izahlar sizə tam aydın oldu. Əgər sualınız varsa aşağıda mütləq şəkildə qeyd edin.